Bakının Xəzər rayonunda 1992-ci il təvəllüdlü Şahmar şəxsi münasibətlər zəminində yaranan mübahisə zamanı sevgi münasibətində olduğu Aydanı qətlə yetirib. Şahmar sevgi münasibətlərində olduğu Aydan ilə yaşadıkları və birlikdə həyatdə olan iri, kiçik buynuzlu heyvanlara baxdıqları Xəzər rayonu Qala qəsəbəsi Xaşaxuna bağları yaşayış massivində yerləşən Elşənə məxsus nömrəsiz fərdi yaşayış evində şəxsi münasibətlərin pozulması zəminində onunla mübahisə edib. Daha sonra Şahmar 23 fevral 2022-ci ildə saat 9 radələrində Aydana su qızdıraraq onun paltarlarını yumasını deyib. Amma Aydan, mən sənin üçün paltar yuyan deyiləm. Özün yuyarsan köpək oğlu ifadəsini işlədib. Şahmarın atasını təhqir edib. Bundan qəzəblənən Şahmar mətbəxdən götürdüyü bıçaqla Aydanı öldürmək məqsədi ilə ona ümumilikdə 59 bıçaq zərbəsi vurub. Qadın aldığı zərbələrdən ölüb. Hadisəni törədən Şahmarın barəsində Cinayət Məcəlləsinin 120.2.4 xüsusi amansızlıqla və ya təhlükəli üsulla adam öldürmə maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Şahmar ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O ifadəsində göstərib ki, 1 fevral 2022-ci ildə Xəzər rayonunun Qala qəsəbəsi Xaşaxuna bağları massivinə gəlib və orada Elşan adlı şəxsin fermasında işləməyə başlayıb. Aylıq 300 manat müqabilində kiçik buynuzlu heyvanın təmizləminə baxmışam. Eyni zamanda həmin həyətdə bir otaqlı tikilidə qalmağa başlamışam. Məndən başqa orada Aydan, onun oğlu Rasim və Elşad adında şəxs qalıb. Aydan heyvanları sağmaq işinə baxıb deyə o ifadəsində göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, ilk gündən Aydan ilə yaxın münasibətləri yaranıb. Tanışlığımızın 3-cü günündə Aydan məni qaldığı evə dəvət etdi. İlk dəfə onunla cinsi əlaqədə oldum. Bundan sonra sevgi münasibətlərimiz yarandı. 2-3 gündən bir Aydan ilə birlikdə qalmışam. Aydan özü hər dəfə məni yanına çağırıb və könüllü şəkildə onunla cinsi əlaqədə olmuşam. Aydan ilə bir-birimizi sevməyə başladıq. Hətta evlənməyi də düşündük. Birlikdə olduğumuz müddət ərzində Aydan ilə aramızda heç bir mübahisə dava olmayıb, deyə Şahmar ifadəsində göstərib. Şahmarın sözlərinə görə sonuncu dəfə Aydan ilə fevralın 18-də bir yerdə qalıblar, onun bəzi paltarları da Aydanın evində olub. Hadisəyə qədər isə öz otağımda qalmışam. Fevralın 23-də səhər saatlarında Aydan heyvanları sağdı və sonra evə gəldi. Həmin vaxt mən də onun evində olmuşam və yemək yeməyə hazırlaşırdıq. Həmin vaxt Rasim məktəbdə olub. Elşad isə heyvanları otarmağa aparmışdı. Aydana qızmağa su qoyub paltarlarımı yumağı bildirdim. Aydan acıqlı şəkildə işinin olduğunu dedi və bildirdi ki, mən sənin üçün paltar yuyan deyiləm. Özün yuyarsan köpək oğlu. Aydanın bu sözü məni çox qəzəbləndirdi. Aydana iradımı bildirdim. Niyə özümü yox, atamı söydüyünü dedim. O da yaxşı elədiyini dedikdən sonra Aydanın qaldığı evin mətbəx otağına da olan və gündəlik istifadə edilən bıçağı götürdüm. Ona çox sayda xəsarətlər yetirməyə başladım. Həmin vaxt hər ikimiz ayaq üstə olmuşuq. Mən Aydanın boğaz, boyun, sifət nahiyələrinə bıçaqla xəsarətlər yetirməyə başladım. Bir neçə bıçaq zərbəsindən sonra Aydan ağzı üstə yerə yıxıldı və artıq səsi çıxmadı. Dəqiq olaraq neçə bıçaq zərbəsi vurduğumu bilmirəm. Ancaq kifayət qədər çox olduğunu yadımdadır, deyə Şahmar ifadəsində göstərib. Şahmar qeyd edib ki, Aydanı qətlə yetirən zaman saat 9 radələri olub və tutulacağından qorxduğu üçün metronun 20 yanvar stansiyasına gedib.
Oradan taksiye minerek Bərdə rayonuna getdim. Saat 14 radələrində Bərdəyə qohumu Mahirin evinə getdim. Hadisə barədə heç nə demədim. Sadəcə bir günlük Bərdəyə gəzməyə gəldiyimi bildirdim. Bir neçə dəqiqə sonra Mahirin kiçik oğlu Nəsimi atasına zəng vuraraq onun Bərdə rayon polis şöbəsinə çağırıldığını və onun axtarıldığını dedi. Bu zaman polis əməkdaşlarının məni axtardıqlarını anladım. Mahirə heç nə demədim. Evdən tələsik çıxdım. Bir neçə saat küçələrdə gəzdim. Saat 20 radələrində əmim Musanın evinə getdim. Gecə saat 24 radələrində isə yatan zaman polis əməkdaşları gələrək məni tutdular. Deyə təqsirləndirilən şəxs ifadəsinə belə yekun vurub. Cinayət işi üzrə zərər çəkmiş Aydanın hüquqi varisi qismində ifadə verən qardaşının sözlərinə görə çobanlıq edir, mərhum Aydan onun doğma bacısı olub. Biz ailədə 3 qardaş, 1 bacı olmuşuq. Bibim Səlimənin doğma övladı olmadığından, valideynlərim doğulduqdan sonra Aydanı onun ailəsinə veriblər. Aydanı bibim o böyüdüb. 2006-cı ildə Aydan Kərim adlı şəxslə ailə həyatı qurdu. Atam narazı olsa da Aydan evlənmək istədiklərindən etiraz etmədik. Həmin evlilikdən Aydanın Rasim adında oğlu doğulub. Bir neçə ildən sonra isə Kərim dünyasını dəyişdi. Aydan da oğlu ilə bibimin evinə qayıtdı. Sonra isə Aydan Sadiq adlı şəxslə tanış oldu. Sadiq bildirdi ki, güya Aydan ilə ailə həyatı quracaq, kəbin kəstirəcək. Bibim Səlimə və əri Abbas öldükdən sonra isə Aydan onların evini satdı. Çünki Sadiq həmin evi satmağı və rayonun mərkəzində yeni ev almağı məsləhət gördü. Həmin vaxtlar isə bacım oğlu ilə Sadiqin evində qalıb. Bəzən də Sadiq onun evində gəlib. Evi satdıqdan sonra Aydan pulu Sadiqə verdi. Sadiq də Aydan və Rasimi öz evinə apardı. Bir müddət yaşadıqdan sonra isə Sadiq Aydan ilə yola getmədiklərini dedi, onu evdən çıxardı. Onlar əlaqələri yavaş-yavaş kəsdi. Sadiq ilə ayrıldıqdan sonra Aydan oğlu ilə birlikdə Bakı şəhərinə gəldi və fermada işləməyə başladı. Mən bu haqda sonradan rayonda yaşayan qohumlarından eşitdim. Bakıda qaldığım müddətdə ərzində bacım ilə heç bir əlaqəm olmadı, deyə mərhumun qardaşı ifadəsində belə göstərib. Zərər çəkmiş şəxsin hüquqi varisi daha sonra qeyd edib ki, fevralın 23-də bacısı Aydanın yaşadığı evdə qətlə yetirildiyi məlumatını alıb. Mən həmin gün Bakıya gəldim. Aydanın meydini Beyləqan rayonuna apardım, orada bastırdım. Hadisə barədə hər hansı bir məlumatım olmayıb. Aydanı kimin və hansı səbəbdən qətlə yetirildiyini bilmirəm. Hər bir halda cinayəti törətmiş şəxsin qanuna müvafiq cəzalandırılmasını, mərhum bacımın oğlu Rasimin haqqının yerdə qalmamasını xahiş edirəm, deyə zərər çəkmiş şəxsin hüquqi varisi belə qeyd edib. Bu cinayət işinə Bakı Ağır Cinayətlər Məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə Şahmat 18 il müddətinə azadlıqdan məhrum edilib. Onun cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməsi müəyyən edilib.